Salamun aleykum, hər vaxtınız xeyir, əziz izləyicilər. Yeni bir evimiz satışa çıxarılıb, Allah olmayanlara ev nəsib eləsin. DSK yolunda, əsas yoldan 150-200 metr içəridə belə bir evimiz satışa çıxarılıb. 3-4 otaqdan ibarətdir. Axıra qədər dinləyin ki, ev haqqında daha ətraflı məlumat verək. Gördüyünüz kimi kürsülüdür, evin altında belə bir padvalı var. Evin sənədi damavoydu, suyu, işığı, qazı daimidir. Gördüyünüz kimi belə bir mətbəxi var. Ev tam təmirlidir. Belə bir yataq otağıdır. Burada bir yataq otağıdır. Bu da sanitar qovşağıdır. Burada da belənçi bir balaca yataq otağıdır. Deyək ki, uşaq otağı üçün nəzərdə tutulub. İstilik sistemi kombidir. Gördüyünüz kimi bu belə bir geniş zaldır. Bir daha təkrar edirəm, evin sənədi damavoydu. Evin start qiyməti 90 mindir. Real alıcı olsa ev sahibi nəzərə alacaq. Alan adam özü ev sahibi ilə razılaşmaya gələ bilər.